Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Rusiya Federasiyasının prezidenti Vladimir Putin dəvətlə Rusiyaya işgüzar səfər edib. Moskva Beynəlxalq Hava Limanında prezident İlham Əliyev Rusiya Xarici İşlər Nazirinin müavini Andrey Rudenko və digər rəsmi şəxslər qarşılayıblar. Qarşılama mərasimindən sonra Azərbaycan Respublikasının prezidenti İlham Əliyev ilə Rusiya Federasiyasının prezidenti Vladimir Putin arasında görüş olub. Görüş zamanı bir sıra məsələlər müzakirə edilib və regionda vəziyyətin nizamlanmasına görə Vladimir Putin İlham Əliyevə təşəkkür edib. Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin Rusiyaya işgüzar səfəri iyulun 20-sində başa çatır. Amerika Birləşmiş Ştatları Ermənistan-Azərbaycan sərhədindəki son hadisələrdən narahatdır. Bu barədə ABŞ-ın Ermənistan İş Səfirliyinin Facebook səhifəsində yayılan məlumatda bildirilir. Hər iki tərəf qısa zamanda gərginliyi azaltmağa, məsələnin sülh yolu ilə həll edilməsinə və substantiv danışıqların bərpası üçün əlverişli atmosferin yaradılmasına çağırırıq deyə məlumatda qeyd olunub. Ermənistanın Müdafiə Naziri vəzifəsini icra edən Vaqarşak Arutyunyan istefa verib. Erməni kütlə informasiya vasitələri xəbər verir ki, bu barədə Ermənistan Müdafiə Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Məlumatda qeyd olunur ki, nazirlikdə Arutyunyanla vida görüşü keçirilir. Türkiyənin Aerokosmik Sənaye Qurumu olan Bayraq rəsmi Facebook səhifəsində pilotsuz döyüş təyyarə sisteminin konseptual dizayn görüntülərini paylaşıb. Paylaşımda deyilir: "Mius layihəmizin konseptual dizayn görüntülərini ilk dəfə paylaşırıq. Millətimizə və bütün İslam aləminə sağlam və xoş Qurban bayramı diləyirik." Bayraqın texniki direktoru Səlcuq Bayraqdar yeni layihəsi ilə bağlı açıqlama verib. 12 ildən çoxdur ki, Mius layihəmizin xəyalını qururdu. Pilotsuz döyüş təyyarələrimizin sihalarda olduğu kimi hava müharibəsi konseptini dəyişəcəyi, gələcəkdə 5-ci nəsil döyüş təyyarələrinin yerinə keçəcəyi gözlənilir. Miusun sürəti səs sürətinə yaxın olacaq. 1.5 tona yaxın sursat, ağıllı raketlər və qanadlı raketlər daşıya biləcək. Döyüş sursatlarını həm gövdəsində, həm də qanadlarında daşıya bilər. Səlcuq Bayraqdar qeyd edib ki, Miusun ilk uçuşunu Cümhuriyyətin 100-cü ilinə gerçəkləşdirməyi planlaşdırırlar. Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin tapşırığına əsasən koronavirus infeksiyasının yayılmasına qarşı mübarizə məqsədilə Tacikistan Respublikasına humanitar yardım göndərilib. Cari ilin 20 iyul tarixində 40 min doza AstraZeneca peyvəndini daşıyan təyyarə Tacikistan Düşənbə Hava Limanına enib. Hava limanında yük Azərbaycan Respublikasının Tacikistan Respublikasındakı səfirliyinin müvəqqəti işlər vəkili Vüqar İbrahimov tərəfindən qəbul edilərək Tacikistan Respublikasının profilaktika mərkəzinin direktoru Faizəli Saidzoda və Tacikistan Respublikası Səhiyyə və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Sanitar-Epidemioloji Təhlükəsizlik İdarəsinin rəisi Navruz Zəfərovə təhvil verilib. Humanitar yardım qarşı tərəfə təqdim edildikdən sonra Tacikistan Respublikası Səhiyyə Nazirliyinin rəsmisi COVID-19 infeksiyası ilə mübarizədə Azərbaycan Respublikası rəhbərliyi tərəfindən Tacikistana göstərilən davamlı yardımlara görə minnətdarlığını bildirib. Son tutqarcın Azərbaycanda koronavirus əleyhinə 26036 vaksin vurulub. Bu barədə Nazirlər Kabinetində operativ qərarca məlumat yayıb. Bildirilir ki, birinci mərhələdə peyvənd olanların sayı 10666, ikinci mərhələ üzrə isə 15370 nəfərdir. Ölkədə vurulan peyvəndlərin ümumi sayı 4.383.875, birinci mərhələ üzrə vaksin olanların sayı 2.591.666, ikinci mərhələ üzrə isə 1.792.209 nəfər təşkil edir.